öz kendimizde, öz elimizde, obamızda, öz yurdumuzda. Gücünə çok şükür olsun. Amin. Amin. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Amin. Bazılarımıza şefa. Allah tezlikle şefa versin. Amin. Var olsun Ali Başkomandan. Bu günlerim biz Kəlbəcər rayonunun Zar kəndində bizim bu gözəl kirvəmiz Şahmalı kirvənin ata yurdunda. Bax elə ata məhəlləsində oturmuşuq. Allah rəhmət eləsin. Qurban dayının qapısında oturmuşuq qurban kirvəmizin. Özümüz üçün bu kasıb küməmizdən, kasıb süfrəmizdən sadı basaq sinəmizdə. Deyir kəndin ay kirvə hər nemətdən yenə var payı. Qayanın kökötü dağın qar payı. Uzalıb yatdığım çaman çarpayı nə yaxşı görüşdü. Nə yaxşı gələ. Bu da yəhərliyik mindiyim bozdaş. Bəh, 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 bəh. Kövrəlmə ürəyim. Tab gətir, tablaş. Ömrümün ləzəti ak köhnə damdaş nə yaxşı görüşdü. Nə yaxşı gələ. Bəh, bəh, bəh. Sağ ol, aşağı, sağ ol. Vurgun doyala, yamacan. Meyl eder yarpız almacan ver. Ay kız otaram balacan ver. Ne yaxşı görüştük. Yaxşı. Ne yaxşı yana. Sağ ol, sağ ol. Bəh, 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 sağ ol. Dizin altında. Çok şükür senin kimi vallahi bölmeye üçün gelmiş gedal ay maralım of derdik melali gel bela burav daldan ey tünel atıp yol çekin İsrafı gelmiş Dağlar bah, bah, bah. Gelmişem Kendim gelmişem Sağ ol, sağ ol Bu bizim Marı